Bismillahirrahmanirrahim. Sûle Sâdıkü aleyhisselam, İmam Sâdık aleyhisselam soruşuldu an raculin bir nefer hakkında. Yecidu fî inâihi fe'arah. Öz kabında, su kabında bir sıçan görülür. Ölü sıçan malı mesela burada böyle. Ve gad tevadda'a minhu. Bir halde çok kişi çoklu destemaz almıştı o kabdan. Av ihtesele ya o kabın suyundan çoklu gusül almıştı. Av gassele fiyabahu ya paltarını yumuştu hem sudan. Ve gad kanet il fe'aratu mutesallaha. Bir halde ki sıçan baktı gördü ki o parçalanmıştı son yüzünden. İmam Aleyhisselam buyurur. İdkana ra'aha fil inai. Eğer onu görse, görüpse kabda. Kable en yaktesil. Kusul almamıştan kabak görüpse. Av yatabadda. Ya destemel almamıştan kabak. Av yaksil thiyabahu. Ya paltarı yumamıştan kabak görüpse. Sonra da yattan çıkardı da böyle deyip onları. Thumma yaf'alu zalika ba'da ma ra'aha. Sonra bu işleri görüpse, o sıçanı görenden sonra fil inay kabda fa aleyhi en yaksil thiyabahu. Ona vacib diyor paltalarını pakelesin. Ve yaksil kulle ma asabahu zalikel ma ve yusun her o şeyi ki bu su ona deyip. Suyum ondan sonra. Su ona deyipse onu yusun. Yani onu namaz kılırsa kalabilmez daha. O su çünkü ona deyip. Ben çırtayım mesela suyu olarak. Sonra ve yu'idul vudu'a ve salata ve tezden destemazın iade eylesin ve namazın iade eylesin. Malumdur ki eğer bütün bedeni o suya bulaşmışsa ki bütün beri de bu adam pak olmadı. Ve inkâne innemâ râhâ ve eğer görürse onu, olmuş sıçanı ba'dama faragâ min zâlik bunları eyleyenden sonra görüp onu destemaz alıp yunup hatta içip böyle diye ondan sonra görüp sıçanı ve in kana innema ra'aha ba'da ma faraga min zalika ve fa'alahu fela yamassu min zalika el maşeyan bas o suya bundan sonra dokunmasın ve leysa aleyhi şeyun ama ona hiçbir şey vacibdir artık namazı düz sahihdir onun destemazı sahihdir paş olmalı vacibdir niye li ennehu la ya'lemu çünkü o bilmir meta sakatat fih. Ne vaxt o sıçan düşüb o suyun içində bilmir axı, ne vaxt o nəziz olur. Sonra dedi ona imam, thumma qal, لَعَلَّهُ أَنْ يَكُونَ اِنَّمَا سَقَتَتْ ف۪يهِ تِلْكَ السَّاعَةَ اَلَّتِ رَآهَا Ola bilər ki o sıçan həmin o gördüyü vaxtı, anda ora düşüb. Ne olsun parçalanıb, axır, ola bilsin o tez parçalanmış, hava istedim məsələn. Bu hədis dəlalət edir buna ki, əvvəl su əgər pak etsə, sonra şəkkilisən bu, sonra nəcasətin görürsən, şək gelirsən, bu nəcis mən buna mütənəcis aldı, mən buna yumuşam, qaytarsan, kökümü kesmişə, çünki kesmişi pak olub onun, pak vaxtı. Və həmçin bu rivayət ona dəlalət edir ki, mütləq su, əgər qəlildirsə, ora nəcasət düşən kimi o, hamısı nə olur? Mütənəcis olur. Mütənəcis yəni bulaşır nəcisət, artıq ondan dəstəmaz almaq olmaz. İkinci hədisi buyurur, kullu ma'in tahir hatta ta'lam ennehu qadir. Tezden təkrar bu hadis. Yani bütün sular paçdı. Yanındakı olan sular, ya çöldeki olan sular hamısı paçdı ta onu biləsən nəcasətin. Bir qayda da öyrədir imam aleyhisselam buyurur. La tunqiz el yəqinə əbədən bir şəkki. Yəqinliyi heç vaxt şəklə sındırma. Keçmişdə yəqinliyin varsa, indi şək gelirsən filan şeyə. Ki bu nədis olub ya yox, o yəqinliyi paçlıq yanı. Heç vaxt şəklə sındırma. Çünki sən yəqin bilsən bu paçdır. Və innəmə tunqizuhu bi yəqinin axır. Sən yəqinliyi başqa bir yəqinlə sındıra bilərsən. Yəni bu su yəqin bilirdin ki paçdır. İndi gördü it gəldi onu. Ondan içdi, quyruğu dəydi o suya. Da gördün, yəqin elədin artıq. Bu yəqin o yəqinli sındırır. Amma şək yox. İtin quyruğu dəyib ya yox, şək elədin artıq o öz paçlığında qalacaq. O nəcis olmayacaq. Bu da bir qaydadır. Buna deyirlər istisahab qaydası. Ər-rabi'u, dördüncü müqəddimə, cari su, axar su, nəcis ona düşən kimi bunlar olmaz. Yəni, mütənəcis olmaz. Su ilə Sadıq aleyhisselam, soruşuldu İmam Sadıq aleyhisselam, anil bovli filmail cari, sidi haqqında ki, deyib, axar suya. İmam aleyhisselam buyurdu, la bəsəbihi eybi yoxdur, izə kanəl ma cariyan, əgər su axırsa. Su axırsa, eybi yoxdur. O,
suyu pak nəcis eləməz. Bəli, söhbət buradan gedir ki, birdən bu su carıda iki yerə bölünür. Carı qəlil var, carı kurr var. Ümumi qıratdan gəlir, axır yerdən, ya dağdan qara eləyir, yavaş-yavaş gəlir. Bu da kür hökmündədir. Bu bildik. Bəs ya qəlil su necə? Qəlil həmin hökmündədir. Çünki axır. Məsələn, biraz hündür yerdir, orada su axıdırsan, gəlir axır su orada. Qəlil sudur. Bax da məsələn su azdır, açmırsan axır. O siri dəyən yer və ondan sonraki mındar ola bilər. Amma ondan qabaqki mındar olmayacaq. Və yaxud ora dəyidi axıdırsa, o lap axırda ki yığılır. Bir dənə gölməçi olur balaca, o mındar olacaq. Amma axan yer nədir? Pak deyil. Çünki onu aparır o nəcasət ona görə. Bir hadis də var, buyurur. Bir nəfər yamurru, yani rəcul yamurru bil meytəti fil mai. Bir dəfə keçir, görür bir də sudur. Amma suda meytə var, ölə heyvan var. Suda qalıb. Qalə yatabaddau minən nahiyə əlləti leysə fihəl meytə. O nahiyədən, o yerdən dəstəmaz alsın ki, orada meytə yoxdur. Məsələn, bir də görməsədir, kürürdü. Ora baxsan, görsən meytə orada da, yani ətrafını mındarlayıb artıq o. İyi gəlir. Sən bu tərəfdən alqınanın dəstəmazı ki, oradan iyi gəlmir. Əlbəttə bu rivayət qəlil suya aiddir. Həmlə olunub bu rivayət axar suya və yaxud kürr suya ki, qalıb yerində. Çünki qəlil su, dedik ki, əgər axar dursə, ora bir damcı da sidi və yaxud çaxır düşsə, o hamısı nəcis olacaq, mənlər olacaq. Sonra yağış suyu haqqında 5-ci müqəddimədir. Burada deyir, İmam Musa İbn Cafer aleyhisselam soruşdular ondan Anil Beyti bir otaq barəsində ki yubalu ala zahri o otağın üstündə bövlədirlər. Və yaxda silu və üstündə kənarında bövlədirlər. Belə deyək. Və yaxda silu minəl cənabə və cənabət qusulundan orada qusul alırlar. Cənabətdən qusul alırlar. Fümə yusibuhul mətər. Sonra orada yağış dəyir həmin yerə. Əyyü xalım immaihi və orada yağış tökülür və bir gölməçə əmələ gəlir, orada su əmələ gəlir. Ondan onlar götürək və dəstəmaz alaq, lissalat, fəyətəbaz abihi lissalat. Fə qalə, idə cəra, İmam ə.səlam buyur, əgər axıb gedibsə, siz deyilən məsələ orada əlamət yoxdursa, fələ bəsə, eybi yoxdur, eybi, onun eybi yoxdur. Bu rivayət demək istəyir ki, yağış suyu əgər bir bulaşıqlı yerə dəysə, nəcisin eyni aradan gedibsə, ora pak edir. İmam Sadıq Əsəlam buyurur, ləv annə mizabeyn, salə, əgər iki dənə mizab, mizab o, torbalar deyilər ki, yapışırlar ki, yuxarıdan gəl, axır yerə, nə balsa. Oradan əgər su axırsa iki dənə mizabdan, birində su axır, əhadu ma boğul, biri boğuldu, və əvvəl axır, obrisi isə ma ölmətar, yağışın suyudur. Onlar yuxarıdan axırlar və qarışırlar, fəxtələtə. Fə əsabə thobə rəcülün və bir kişinin soğubuna, paltarına dəyir. İmam Əsəlam buyurur, ləm yadurruhu zəlikə, ona heç bir ziyan verməz o. Çünki niyə görə? O kürr sudur, bu da sidiydi, dəyir ona, artıq o sidiliyidən məlum məsələdir ki, iyi rəngi qalmayıbsa, qalıbsa heç məlum məsələ. Bu kürr sudur, bunu pak eləyib və bu gözə görsənmir onun rəngi və onun iyi və olacaq pak. Sonra soruşurlar imamdan antinil matar, yağışın palçıq haqqında, yusibu soba, dəyir özdə paltara, özdə o hamın palçıqda fihil bolu və adara, insan bölü var, nəcisi var, və dəm, qan var. Toğuq kəsib eləmsə qan qalıb orada, yağışda yaxıb, palçıq o qandır. Fəqalə, İmam Əl-İslam buyurur, inə tıynəl matar la yunəccəs. İmam Əl-İslam buyurdu ki, yağışın palçığı nəcis olunmaz. Yəni nə, həmlə illə nəyə? Ələ zəvalin nəcəsə və ələ halil matar. Yəni, nəcis orada aradan gedib. Artıq qan görsəmir, sizi görsəmir və yağış orada axır, o hamısı pak edib. O, palçıq doğacağına pak. Və yaxud yağış dəyədir, axa-axa, orada nəsə üstü çıxdasə, o pakdir, o cürdə həmlə eləyiblər. Bir də dədis var, deyir, fitin il matar, tın, palçıq deməkdir, matar da yağış. Yağış palçıq haqqında, ənnahu la bəsə bihi, İmam Ələsən bu işin bəsi yoxdur, yəni eybi yoxdur, ən yusibə thawbə, ki, təysin paltara, amma thələtid əyyam, 3 gün. İllə ən yağləmə ənnahu nəccəsəhu şeyun minəl bağdəl matar. Amma bu şərtlə ki, bilsə ki, yağışdan sonra yağış yağı qutarıb, dəyib ora nəsə, ya donuz keçib oradan, ya it keçib, artıq olacaq ora nəcis. Çünki görür, bax, gözü ilə. Amma niyə görə deyir ki, pak halda 3 gün, bu, ola bilsin, nəzafət əmr edir ki, yəni, palçıqlı belə namaz qılmadı, yəni, kərahəti ola bilər, ya, məsələn. Ya adətin 3 gündən sonra istərsiniz, oradan dəyib, yəqini elə bilərsiniz, it keçib, gözünlə görməsində,
təqribən başa düşsən ki, orada 100% it keçir. Ona görə orada çəkin. Sonra hamamın suyu haqqında deyir. Burada ümumi də qayda deyib. Sudu ambar deyək ki, orada nə axar su, nə heç bir şey. Sadəcə olaraq bu insanlar düzəldib. Bir hovuzdur. Oradan su axır yavaş-yavaş. Və kür sudur. İmam deyir ki, onu heç bir şeylə nəticə eləyə bilməz. Yəni o pak su, onu istifadə edir. Maul hammam la ba'se bihi. İmam Əl-Əsan buyur, hammamın suyu. Köhnə hammamdan söhbət gedir, köhnə hammamlardan. Onun eybi yoxdur. İza kanat lehu maddə. Əgər onun maddəsi varsa. O vaxt hamamdan ambardan gəlirdi, balaca-balaca şey dolurdu, hovuzlara dolurdu. Qəlil olsa, amma ora gəlib dolub tökülürdü. O qəlil su da olsa, o nədir? Çünki müttəsildir kürrə, yəni böyük ambara müttəsildir. O ki, orada su çoxdur, o pakdır. Yəni bir nəfər gəldi, əlin daxilə doğru, əlin yudu orada, onun işqalı yoxdur. Onu da əlin misən yusa. Bir hədisdə var, hova bir mənzilətil mail, cari hamam suyu, axar suyu hökmündədir. Bir hədisdə var, maul hamam ka ma'in nəhr. Hamamın suyu çayın suyu kimidir, nəhr yan çay. Yutahiru ba'duhu ba'da. Bəzisi, bəzisini pak eləyər. Yəni çay axır, burada suyu töküldü, bir axıda apardı onu, bir-birlə pak eləyir o su. Hər an o pak olur. Deyir, hamam suyu da beləcəkdir, heç bir işqalı yoxdur. Maul hamam la yunacir suhu şey olur. Hamamın suyunu onu heç bir şey nəticə eləməz bu hadisdir. İndi keçiriyor bursa baba, 7-ci babdır bu. Deyir, İmam Qazım Ələsəmdən soruşurlar, bir nəfər haqqında, racul kişi deməkdir, amma orada nəfər mənası iradə edir. Bir nəfər haqqında, raufa, burnundan qan gəlir. Allahu bu yatavadda və özü dəst namaz alırdı. Fətəqəddara qatratan fi inaihi, fətəqduru qatratun fi inaihi. Bir dənə damcı onun qabına içinə düşür, fi. Orada gəlir fi, yəni dağda şəkildir, yəni qabının içinə düşür. Həl yusləhə əl-vuzu minhu. İmam ə.səlamdan soruşur ki, olar onun dəst namaz almaq? Soruşurlar. İmam ə.səlam buyurur, la xeyr olmaz. Bu rivayət dəlalət edir ki, qəlil suya bir damcı qan düşsə, o olacaq nə? Mütənəcis. Onun dəst namaz almaq olmaz. Bir də hədis var, İzə ədxəltə yədəkə fil inayə. Əzgər bir qaba, o vaxt krant yox idi, əllərini batırdılar, qabdan götürdülər, əllərini götürdülər. Deyir, daxil elədin əgər, dairəvi daxil elədin bir də qaba, qəblən yəxsiləhə, onu yumamışdan qabaq. Fələ bəsə, eybi yoxdur, elə günən işqalı yoxdur. İllə ən yəkuna əsabəhə qədri bovrin av cənabir. Amma əgər ora deyibsə bövül və yaxud cənabə, yəni məni, dəyibsə əlvə, o əli ora batıra bilməli, o su hamısı olacaq bunda. Fəinə dxəltə yədikə fil inayi, əgər belələsün, daxilləsün, və fihə və o əlündə şeyun, bir şey qala, min zalik, o həmin o məndən, fə əhrik zalik əlmə, o suda heç bir şeydə istifadə edilməz, tullu o suyu deyil, boşaldı o suyu. Bəzi rivayətlər var, deyirlər ki, o nədisə eləməz, binamızı əlumunda rəqət. Sağ olsun. Bunlar da həml olunub təqiyyəyə. Qəlil su mütləq, başqa rivayətlər də var. Ondan sonra gələcək, su mütləq nəcis olur. Əgər ora məndən bir şey varsa. İndi burada məsələ nədir? Problem burada budur ki, məndən bir şey yoxdur, amma yumamsan əlbi. Məsələn, sürtmüsən və yaxud südü deyib, südü su kimi şeydir, yoxa çıxıb o. O necə əlbi batırsın suya? O, o suyumunda rizaya yox. O artıq heç kəs dəqiq hökum verə bilməz. Şübhədir o, çünki burada deyir, şey on min zalik, oradan bir şey qalsa. Məsələn, belə elədim, mənim qopdu məsələn, ya sizin sarılığı var, görsənir elə. Onda hə, amma yoxdursa heçsə, eyni nəcəsə, aranı aparmısansa, düz əlum bundardır, amma su bundar olmağa ehtiyac sundur bundardır. Beləcə, hökum verə bilməli biz ona. Bir bab da var, deyir, burada İmam ə.səlam buyurur, İzə qanəl ma'u qadrə qur, əgər su, kür qədərində olsa ləm yunəcis hu şeyun onu heç bir şeylə siləməz. La təşrəb min suğril kəlb içməqinən itin artığından illə yəkuna havzan kəbira. Amma məgərin ki, belə deyək və yox, illə ki, bunu ola, böyük bir hovuz ola, yüz təqamin ondan zaman su götürür, o itin ağzı ona ziyan vurmaz. Çünki su çoxdur, kür sudur o. Deməli, eyni nəcasət, itin ağzı, eyni nəcasətdir. Dəydi suya, 100% nədir? Mındardır. Ya əlündə məni var, girdi suya, çünki varid oldu suya, 100% o su mındardır. Amma əlümdə heç sadə yoxdur, sadəcə olaraq mütənəcistdir. Namaz qıla bilməz onu, məlumdur, pak eləməz. Amma o suya girdi, o nəcisi olmaqlığı nədir? Ehtiyat vacibə əsasən, misal belə deyək. Dəqiq hökum verə bilmərik, olacaq fətva min bi qeyri elm, elmsiz fətva vermək olacaq.
Ani'd-Dajaja ve'l-Hamama. Toyuk hakkında ve güvercin hakkında soruşlar. Ve eşbahihma. Onlar okşayan kuşlardır. Tata'u el-Azara. İnsanın necisini taptalayır. Fümme yadhulu fil-mai. Sonra suya daxil olur. Yetevadda minhu lissalati. O sudan dəstəmaz almaq olar. Sevma tək dəstəmaz diyor ki, suya çıtladı. Orada tək dəstəmaz problem diyor ki, suya çıtlaya bilər məsələ. Ya uşaq gəl əlin vurdu oraya. Ne deyim, uşağın əlini yumayaq. Qala la. Oradan dəstəmaz almaq. O mündar su salir. İlla yakun el-ma kəfira. Yalnız o vaxt olar ki, pak olar ki, o su çox olar, kəfir. Qadra kurrin min ma. Suyun kür qədərində olar. Su ilə Sadiq aleyhisselam soruşdular imamdan, aleyhisselamdan su haqqında. Anil ma illəzi la yunacı su şey. Hansı sudur ki onu nəzis eləməz? Buyurdu, kurr, kür. Qilə və məl kurr. Soruşdular imamdan, deyildi ki, kür nədir? Ha imam. Qala, fələfə əşbar fi fələfə əşbar. Üç qarış, üç qarışın içində. Yəni bir qab ola ki, və yaxud yerdi qazıblar, amma üç qarışdır onun dərinliyi. Üç qarış hündürlüyü, üç qarış eni, üçüncüsünü yazmıyor, ehtiyac yoxdur. Yəni dərinliyidir üç qarış, məlum məsələ. Başqa rivayətdə deyir, və fi rivayətin uxra fələf əşbar və nisf, üç qarış yarım umquha dərinliyi, fi fələf əşbar və nisf, üç qarış yarım avluha eni. Burada bəs yarım deyir axı, ona necə bəs deyəcək indi. Orada deyir üç qarış, burada deyir üç qarış yarım. Və ruviyə, rivayət olunub ki, təvazə minəl canibəl axır. Dəstəmaz al, öbür tərəfdən, ki o kürsüdür, amma yanında meytə var, məsələn, iyi gəlir. Öbür tərəfdən dəstəmaz al, suyun kənarından yanı, ki orada iyi gəlmir. İlla en yağrı barı xif bəyandın. Amma əgər deyir, iyi hər yerə çatıbsa, o meytənin, ondan heç bir dəstəmaz almaq olmaz. Baxmayar ki, kürsüdür. Bir rivayətdə var, soruşurlar imamdan, o sudan ki, ona heç bir şey nəticə eləməz, qalə. Kürrü izah edir imam. Zira'ani, yani iki dənə zira, yani dirsəkdən barmağı uzun kimi zira sayılır. İki zira odur. Umquhu dərinliyi fi zira'in və şibr. Bir zira və şibr və bir qarış sa'atuhu genişliyi. Eyni yani. Bu kürrüsü hesab olunur. Bir rivayətdə var ki, zira'in və şibr, fi zira'in və şibr. İki zira şibr, iki zira şibr. İki qarış edir. Yani bu da eləmi üç qarışı deyil. Heç bir fərqi yoxdur. Sonra başqa rivayətdə var deyir, gen də üç qarış yarım deyir. Şeyx deyir ki, həml olunub üç qarışlıq ki deyir orada icraya, yəni kifayət eləyər və o birisi vasitə ki deyir üç qarış yarım olmalıdır, həml olunub əfsələ, daha üstündür bu. Bu daha yaxşıdır, yəni daha çoxdur, onun eybi yoxdur. Bir hədisdə var, kürrüsü nədir ki, onun heç bir şey nəticə eləməz, deyir əlf və Mi'ata rıtıl, 1200 rıtıl, bir hədisdə var, sittə mi'a rıtıl, 600 rıtıl, 1200, o bu sədisədə 600. Deyir ki, birinci İraqi rıtlə aiddir, yəni 1200 İraqiyə aiddir, ikinci isə Məkki rıtlə aiddir ki, 600, o mətnin ilkin böyük olur biraz. Yəni, o da rıtıldı, indi bizim litrimiz belə deyək, amma o bir də ölçü vahididir ki, ondan ölçü, bu bizə lazımdır, yəni qətiyyəm, bizə lazımdır olan şibir. Bir daha qəşəng hədisdir, qaydır gətirir bizə. Deyir, bir nəfər iki dənə qabı vardı. Firaculun ma'ahu ina'an. Bir dənə kişinin iki qabı vardı, içində su vardı. Və qafi ahadihuma qadri. Birinə düşdü nəcasət. Və la yadri, amma bilmir. Əyyuhuma huva, hansıdır o? Budur ya budur, bilmir, yadından çıxardı. Bilmir. Və yaxud görmədi, amma bildi ki, düşdü ora. Və leysə yaqdir alə mayın qeyrihmə və bundan başqa su yoxdur ki, bir dəstəmaz alsın. Olar mı ondan su alın, dəstəmaz alın, o həmin ikidən suyun birindən? Qalə, İmam Ələsən buyurdu, yuhri quhuma, ikisini də boşatsın və yətəyəmmən və təhəmməlisə. Bu rivayət dəlalət edir ki, elmi icmali kifayət eləyər bir şeyin nəcis olmalı. Elmi icmali nə deməkdir? Elmi icmali dəyib bilmirsən bura çıxıb, amma bilirsən ki, 50% bura çıxıb, 50% bura çıxıb. Buna da elmi icmali. Bu rivayətdə deyir ki, bunun ikisini tulla, bəs elmi icmali hüccətdir. İnsana nədir? Hüccətdir. Ona dəstəmaz ala bilməzsən. Vayyət təyəmməmə təyəmməm eləsin. Dəstəmaz ala bilməzsən.